Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində belə bir 3 otaqlı kupçalı həyət ev satılır. Ev 596 yolunda Uğur Market çatmamış Araz Marketin düz yanında yola yaxın satılır. Biz hazır evin həyətindəyik. Yəni həyətin gözü trapı var. Daşla döşənib, 2 dənə maşın girir, darvazası var. Yəni su krantı var. Yəni bunun ki su fontan vurur. 3 daş hündürlüyündə tikilib. Biz daxil oluruq evin içərisinə. Bura mətbəxidir. Bura sanitar qovşağıdır. Bura bir otaqdır. Yəni gördüyünüz kimi ev iki daşdan tikilib. Kombi yerləri qoyulub. Döşəməsi taxtadır. Bu ikinci otaqdır, yataq otağıdır. Bu da üçüncü otaqdır. Start qiyməti 73 min manatdır, cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun, kanala abunə olmağı unutmayın.